çox böyük kateqoriya, böyük bir kütlə daha çox istifadə edə bilər. Leyla xanım, amma çox... bu arada qazsız. Qassız, o da bir bəladır. O da bir bəladır, bəli. Leyla xanım, cod sudan içəndə yəqin ki, bu insan orqanizmində müəyyən xəstəliklər əmələ gətirirsiniz. Cod sudan niyətə, təbii ki, müəyyən xəstəliklər əmələ gətirir ki, çünki kalsi karbonat şəklində daxil olursa orqanizmdə daha çox kimyəvi formula ağır metaldır. Bu baxımdan, ona görə... Dəridə də codlaşma hiss olunur. Bəli, indi mən ora toxunacaqam nədir? Ümumiyyətlə, su bizə ona görə nədən lazımdır? Çox reaksiyalar suda həll olursa, reaksiyalar, kimyəvi reaksiyalar özünü həll olunanda, yumşaq suda daha çox həll oluna bilir də, rahat həll oluna bilir ki, buna biz metabolizm aparatımızın sürəti artır, su içərkə nə baş verir? Cildimiz gözələşir, çox gözəl söylədiniz və ayrı-ayrılıqda bütün orqanların sistematik olaraq işləməsi artır, işləmə sürəti artır. Depresiya və əsəblik əhəmiyyətli dərəcədə su çatışmazlığından əmələ gəlir. Düzmü bu? Tamamilə doğrudur. Nədən? Demək, gün ərzində normal su içsək, biz depresiyaya da olmalı. Nədən? Bayaq söylədim, sinir hüceyrələrimizin daha çox hissəsi sudan ibarətdir. Və bu, o suya ehtiyacı yaradarıqsa, 75%-i sudan ibarətdir. Amma biz o suyla daimi bəsləməsək, təbii ki, orada hüceyrələr qidalanır. Yəni, bu hüceyrələr su ilə qidalanır. O zaman belədir, biz də bir bitkiyə bənzətsək özümüzü. Bəli. Bitkinə vaxt-vaxtına su verməyəndə, orada necə, belə deyək, büzüşmə gedir, falan gedir, insan da o cür. Təsadüfi deyək ki, kim verir? Bəli, təsadüfi deyək ki, insan, məsələn, 3-4 sutqadan çox susuz qala bilmir. Nədən? Çünki bütün orqanizm hüceyrələrimiz susuz qalarkən büzüşür, qocalır. Hüceyrənin hansı funksiyası var? Hüceyrə bölünür, artıq tənəffüs edir hüceyrə, inkişaf edir, düzdürmək. Və bu su olmarsa, həmin hüceyrənin inkişafı dayanır, qocalma baş verir, sonucu da ölüm ola bilər. Məhz bu baxımdan su ilə biz qidalanırıq. Çox gözəl dediniz. Bəs, Leyla xanım, hansı saatlərdə və gün ərzində nə qədər su içməliyik? Gün ərzində nə qədər içməliyik? Bəli. Bu, baxın, bunun da dozası var. Çünki insanlar zaman-zaman düşünürlər ki, qida hər bir şeydə biz doza deyirik. Amma su, nə qədər su içirəm deyə faydalı deyirlər. Yəni, bunu nədənsə bilmirəm, hansı təsadüflər nəticəsi insanlar belə düşünür, bilmirəm. Amma suyun belə dozası var. Yəni, vaxtında deyilmiş dahi nizaminin sözətə, həddən artıq içilərsə dad verir o da, əziyyət verir o da, yəni su. Suyun insana görə həcmi vardır, yəni dozası var. Nədir? Məsələn, bir fərd orqanizmi üçün hər kilograma 30 milligram, yəni 30 millilitr su ölçülməlidir. İndi düşünün, sizin kilonunuz nə qədərdir, məsələn? 52-dir, deyəsən. 52-dirsə, indi həmən vuraq. Siz, yəni, siz 2 litr yarım su içsəniz, o sizin üçün artıq su sayılacaq. Sizin suya olan tələbatınız litr yarım, maksimum 1 litr 800 milligram. Nə gözəl. Demək ki, onda bir çox insanlar su içirəm, kökəlirəm. Və fikir verir, Səma xanım, bəli, çox, biz indi bəzən... Bir kiloya 30 milli. Ümumi söylənilmiş fikir var ki, bütün insanlar 4 litr, 3 litr, 2 litr yarım içilsin. Amma o insanın kilosunu da bilmək lazımdır. Kilosuna görə, əgər 50 kilogramlıq insan biz deyiriksə 3 litr iç, onun üçün artıqdır. Bəli, o orqanizm çatdıra bilmədi. Yəni, sindirilma prosesi vardır orqanizmdə. Hər bir maddənin orqanizmdə atılması lazımdır. Suyun belə, bəli, çox içlərdə su da toksiki təsir edə bilər, düşünürsünüz? Yəni, çünki atıq, bəli, yük düşə bilər, ödəyən faktora əmələ gələ bilər. Ona görə suyun belə dozası varsa, insanlar düşünsün, ən unikal tərkibə malik olan su, ən, necə deyim, yumuşaq bir formula belə dozası, əgər Allah qala dozasını qoyubsa, qədərini qoyubsa, düşünün, demək ki, bundan idarə olunur ki, hər bir şeyin dozası var. İndi adi şirniyyatın, adi çörəyin görün necə dozası var. İndi, baxın, su barəsində mövzumuz davam edəcək reklamlardan sonra hələlik reklamlara ayrıldıq. Və yenidə qayıtlı qonağımızın yanına su haqqında mövzumuz davam edir. Leyla xanım, soruşmaq istəyirəm ki, səhər-səhər duranda ac qarına nə qədər su içmək lazımdır? Vacibdir mi? Vacibdir. O da insana görə müəyyənləşir. Təbii ki, bayaq söylədiyim fikrin tamamı olaraq, əgər bir insanın vücud ağırlığına görə onun 2 litr həcmdə su qəbul etməsi lazımdırsa, o yuxudan durarkən 1 stəkan həcmdə su qəbul etməsi bu normadır. Yox, bir insanın əgər 3-4 litrə qədər kilogramları çoxdur, ona görə su qəbul etməsi lazımdırsa, o 2 stəkan həcmdə də belə su içə bilər. Yeməkdən və çaydan öncə mütləq su lazımdır.
Burada yemekten ne kadar önce? Hiç olmazsa yarım saat önce mütləq olmalı. İnsanlar bunu mütləq izləməlidirlər. Bəzən tələsik vaxtda bunu etmir. Su içib dərhal ardınca digər yemək yeyirlərsə bu vaxtı nə lazımdır? Hansı funksiyalar idarə olunur? Mədənin selikli qişası, yəni haşxlorid var da, turşuluğu. Bu tamamilə yəni ki yuyulub getməməsi üçün yarım saat öncə edilir və yenidən o şirə həzm aparatında orqanizmə qəbul olan qidaları parçalamaq üçün hazırdır, yenidən yetişib və buna görə də heç bir dispeptik əlamətlər, çürmə və s. baş verməyəcək. Amma həmən ardıcıl olaraq içirsə, təbii ki, o turşuluğunu bir azaltmış oluruq. Bu mütləq lazımdır. Mən bayaq söylədiyim kimi, yumuşaq su eyni zamanda asidliyi, yəni turşuluğu belə orqanizmə idarə edir. Bunu daha çox, məsələn, insanlar hiss edə bilər, hansı insanlar qastritdən əziyyət çəkirlər, hiperasid qastritdən əziyyət çəkirlərsə, turşuluq çoxdursa, onlar digər məqamları çox edə bilmirlərsə, sadəcə suyu kifayət qədər çox normasında içərlərsə, onların turşuluqları belə azala bilər, yəni idarə oluna bilər. Çünki qələvi reaksiya. Turşuluq sanki qələvi reaksiya ilə əvəz olunur, qələviləşir, həmin müzid qələviləşir. Məhz pH səviyyəsinə görə, bayaq söylədim, pH-ı 7-dən yuxarı olanlar. Məhz bu baxımdan da su yeməkdən öncə, yarım saat öncə içilməsi bu düzgün qanunudur, bunu eləməlidir. Mən 5 dəqiqə öncə bilirəm və açıqlamasını da belə işitmişəm ki, yəni mədədə o su qalır, əgər ayaq suyu yox, oturaq şəkildə içilərsə, mədədə o su qalır və yeməklər ora düşdüyündə həmən yumuşalır və mədəyə yardım etmiş olur. Baxın, hələ mən bildim ki, bu elə işitmişsiniz, çünki kifayət qədər bu forma daha çox yayılır ki, hər kəs düşünür ki, yeməkdən elə 5 dəqiqə öncə və yaxud da yemək zamanında da içilərsə, amma bu düzgün deyildir. Yəni, mədənin normal şirəsi var, biz onu o qidaları parçalıyırdı, yəni o təmin olmalıdır. Amma biz dərhal içəriksə, həmin şirəni yuyub aparmış olduq orqanizmdə və bu zaman mədəyə düşən qida tam da həzm olunmamış, parçalanmağa məruz qalmadan gedir çürmə prosesi ilə əvəz olunur. Bu zaman vitaminləri tam ala bilmirik. Yox, ümumiyyətlə çürmə, normal həzm prosesi getmir, çürmə kimi qalır orada. Həzm gec gedirsə, normalda mədə 4 saatdan sonra evkasiya edib qidanı ötürməlidir digər şöbələrə də, 12 barmaq barsa və s. Amma biz suyu içib mədə şirəsini yuduqmu, o şirə orada azaldı. Həmin qidanı parçalamayacaq. Amma yarım saat öncə edələndən sonra yenidən mədə şirəsi yenidən orada ifraz olunmağa, həmin hüceyrələr aktivdir, yəni yenidən ifraz etməyə vaxt tapırlar. Amma həmən 5 dəqiqə ərzində həmin vaxt tapa bilmir, yəni ki, mədədə də bu funksiya pozulmuş olur. Və su nəyə görə ayaq üstü içilməz? Adətən biz görürük ki, yollarda ümumiyyətlə, yəni işdə də olanda çay içirik və yaxud da suyu alıb yolda özəlliklə yayın vaxtda. Bu Peyğəmbərimizdən bizə gələn nəsiyyətdir daha çox. Amma bunun tibbi açıqlaması da var. Tibbi açıqlaması, ümumiyyətlə, hər bir şeyi biz oturaraq etməliyik, yeməyi belə çeynəmə funksiyasından keçirtməliyik, vaxt verməliyik, suyu belə ayaqüstü, təbii ki, ayaqüstü içəriksə biz tələsik içəcəyik, su belə normal porsalarla ötürülməlidir, yəni qurtum-qurtum. Bir stəkan suyu 3 dəfə içmək lazımdır. Hardası ilə bəli, çox gözəl, məsələn, insanlar bəzən bir stəkan suyu bir dəfəyə ötürə bilərlərsə, bu yol 3-4 dəfəyə qurtum-qurtum içilməsində böyük fayda vardır. Çünki su çeynənilmir də, düzdürmür, amma ağızda tüsürcək vəzisinin ifrat elədiyi, yəni ağız suyu vardır, burada da bakteriyalar vardır, həmin bakteriyalarla qarışması lazımdır. Buna görə hissə-hissə porsalarla ötürülərsə, təbii ki, bu həmin bakteriyalarla qarışmış, təmin olmuş şəkildə ötürülür. Yəni, axı biz söylədik, suyun belə kimyəvi tərkibi var, minerallar var. Ona görə də oturaraq içmək lazımdır ki, o birinci mədəyə düşsün, orada lazımı funksiyadan keçib, sonra bağırsağa keçsin. Sonra bağırsağa keçsin. Amma əgər ayaq üstü içiriksə, o birbaşa bağırsağa gedir və ayaqlarda şişmə yaradır. Bunu üçün mütləq suyu da içərək, oturaraq içmək lazımdır, çayı da o şəkildə. Və söhbətimiz təbii ki, çaydan düşmüşkən, biraz da çaya keçid alaq. Çünki xanımlarımız adətən deyirlər ki, mən çox çay içirəm, tün çay içirəm. Amma kosmetik cəhətdən hətta belədir ki, tün çay içəndə dəridə ləkələr, çillər əmələ gətirir. Çay xeyirlidirmi, zərərlidirmi? Bu da zaman-zaman bizim xalq olaraq öyrəşdiyimiz ən böyük səhv stereotiplərimizdəndir. Yəni, doğru bildiyimiz səhvlərdən biridir. Biz çay içən xalqıq, düzdürmü? Amma artıq bunu mən tanıyanlar kifayət ilə bu informasiyanı alıb və azaldıblar çayı öz rasyonlarında. Qara çaydan gedir söhbət. Təbii ki, çünki biz qara çaya daha çox öyrəşmiş bir haliyik. Su
həmin mineralları daha normal şəkildə, orqanik şəkildə orqanizmə ötürür. Amma çay birincisi qaynalmış su, o minerallar orada məhv olmuşdur. İkincisi qara çayla toksikit maddələr daha çox. Yəni, toksikit maddələrini ötürmürdü, amma orqanizmdə zaman-zaman toplaşmış toksikit maddələrin drenaj funksiyası olaraq orqanizmdən çıxarılmasında bir əngəl yaradır. Amma su çox gözəl şəkildə bunu çıxardır, qovur yəni.